18 yaşımda oldu da yani. Hansı işler görürsünüz? Fəaləli işler, kim ne iş yaparsa o iş deyirik. Qazma, sökmə, dağıtma böyle işler. Sonuncu dəfə hara getdiniz iş? Sonuncu heç yadımına çıx valla, xeyli vaxt işlerim bir yadımına çıx. Aylık olarak ne kadar kazanırsınız? Bu vəziyyətdə el olur 200 mat ancaq heç kazanırlar. El olur ki heç onu kazanmırlar. Yol hesablarında marşrut pul uzadı. Gəl ay 100 manada, 150 manada gəlmiş. Kəndidə yaşayarsınız? Hə, özüm hal-hazır. Bura qeydiyyatında deyil, Kədəbəy qeydiyyatında. Kirədə qalsız gəlmiş? Hə, kirədə qalsız. Kirəyə nə qədər məsələtirsiniz? Kirəyə də 150 manada. 2 uşağım var. Çətindir, çətin olmana bəli, çətindir. Çətin olmasına. Məcburuq ki, gəlib buralarda 500 manada işləyək dolanır. Hasar quruma müraciət etmişsiniz? Yox, sosialla müraciət eləmişim. Bu da bir iki dəfə məktub yollamışım, bir dəfə imtina gəldi. İkinci səfər yollanlar deyir ki, sən sosialdan imtina edirsən. Amma halbuki neçə dəfə o sosial qaynaq xəttinə zəng eləmişdir ki, gəlsinlər bizi çəkiliş eləsinlər. Bizim dolanışığımız çox aznalıqdır, yox dolanışıq. O da dedilər ki, məktub göndərin, qoy dəqiq araşdırsınlar. Bu da məktub göndərdi sosiala. Dedi, sosial düşmür, havaqsa imtina edirsən. Ay ərzində ən çox kazandığınız nə qədər olur? Ay ərzində patolog 100-200 manat, 250 manat belə aya hesablanır. Yenə deyirəm, Allahım haqqı. Gedək laf icra hakimiyyətə. Hamısı bilirlər ki, Gəncə nə vəziyyətdədir. Gəncədə qaldığınızı bilmir. Nə bilir? Gəncədə nə bilir ki, sən harada qalırsan? Hə, bilir. Ne bilir Həsər adında insanın neyi var ya, qoyunu var can. Bura da var. Adında var var idi. İndi hanı? Sən ürəyini dərdə də deməsən kimsə bilər mi? Az olsa keçən an 25. Keçən an 25-dən bəri iş yox. Elə yox. Elə nə allıq, nə yeri hamısını istəyir. Səbəb nədir bu işin olmamağı? Olmaqdan da millətdə olsun ki, işləsin. Nədə bir bilən millətin nə gəlir ki? Yəni 5 mət çörək puluna iş yoxdur. Deyirlər, bu hökumət işi. Hökumət işi sayı 200 mat pul verir. Sənin yol pulu ödəmir, ölü yerini ödəmir, toyunu ödəmir. İş olanda qazma, çurma bizim sənətimiz odur, fəhləlikdir. Yəni usta yanında günahımız işləyənlər olur, belə. Yəni 15 də olur, 20 də olur. İndi baxır da, gündəli iş olsa yaxşıdır. İşləmək olar. İlə adam hapis atamışsa boş beçad. Hər hansı dövlət qurumundan müraciət eləmişsiniz işsizliklə bağlı? Bu işsizlik bir dəfə getmişəm, bu cirəşmətin yanında o zad var idi, bunun adı nədir? Aysan, məşğulluq o da zəng elədi ki, 200 mat yaşılaşmadaş o, 200 mat yemək sənlə, yol pulu sənlə, hər şey sənə gəlir 100 mat da düşür. 100 mat da mən uşaq ayını alım, özümüzü dolandıraq, un 40 mat da nə dolanmalı? Çox pis vəziyyətdir, yəni bu saat çörək nisiyə alırsan, unun nisiyə alırsan. Bir ay devidə, Allahım da olsun, şəxsən mən deyirəm, bir ay devidət yox. Yəni ətsiz yaşı, yox, imkan yox. Bu Azərbaycanda yeri gəlsə bu belə olmamalıdır. Azərbaycanda ucuzluq olmalıdır. Yemək içmək yaxşı olmalıdır. Azərbaycanda bəs tam göz yaşdır, qaldır bunu qırxmadı. Aldın, aldın, almadın acından öl. Nə qarmaz? Hamısı da kasıb uşaqlar. Deyir, bir dənə imkanı var, hamısı qoltuğunda sumka gəzir. Nə qarmalı? Pul yox. Uşağa bəs evinə gedəmirsən, gəl uşağa nə salasan, nə bir peçenlidən, Allahın bir şirniyyətinə imkan yox. Hələ burada azdır indi. Çoxsu yazıqlar çayçıdadır. Bəlkə 200-300 nəfər adam var. Hələ neçələr burada evdə deyiləsi var, heç yol pulusu yoxdur gəlməyə. Neçə vaxtı mən şəxsən evdən bura piyada gəlmiş. Yəni iş yoxdur, nə qarmalısan, o qoruğunla əlimizdən gəlmir, pislik gəlmir, kimisə vurmaq, bizimki ancaq 5 mad olmaz çörək pulu, o da yoxdur. Maşında gələndə hamıda soxulur, indi 5 mad düşmək kimsə qazansın. Çox biz vəziyyətdir, yəni qabaqçı kimi deyil. 60 qəpiyə çörək verir, 60 qəpiyə yoxum. Nə qarmalısan, gəl onda kimləsə dalaşasan, ya da Allah eləməsin, oğurq eləyəsən, məcbursan. Yəni, cahmatda da yoxdur. Yəni, bu saat iş olsun ki, millət hamısı işləsin, hamısı boş beçər gözləyir, onu gözləyir. Yoxdur. 5 nəfər, 5 nəfər! 5 nəfər! 5 nəfər!